Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən sosial dəstək tədbirləri çərçivəsində vətən müharibəsi qazilərinin yüksək texnologiyalı protezlərlə təminatı davam edir. Nazirliyin tabiliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzində müharibədə yaralanmış daha 3 qazimiz Ziya Kazımov, Rəşad Əliyev və Kənan Musayev yüksək texnologiyalı protezlərlə təmin ediliblər. Vətənimiz üçün, yəni torpaqlarımız üçün olan döyüşlərdə minəyə düşərək bir ayağımı itirdim. Ali Başkanlarımızın çox təşəkkür edir ki, bizə bu şəraiti yaradıb. Yəni ki, biz protez geyinirik, yəni azından müasir protezlərdə ayaq üstə qalırıq. Yəni, hər kəsin arzusu ki, hər kəs ayaq üstə olsun. Minəyə düşdüm, bir ayağımı itirdim, digər ayağımda əsker yoldaşımın harayına gedəndə sındırdım. Hazırda çox gözəl, yəni çox, yəni əvvəlki öz ayağımın yerini vermir. Amma belə yaxşıdır, neçə aydan sonra bir ayağa qalxmışsan, adam var məsələn, örgəşəmir, mən örgəşmişəm, 3 gündür taxmışam. Ali Baş Komandanımıza minnətdarlığımı bildirirəm. Belə bir qurum yaradıb biz üçün, buradakı işçi qrupuna da dərindən təşəkkürümü bildirirəm. 2 saatdır protezi taxıblar ayağıma, artıq çəlik yoxdur, çəlik qaldı arxada. Belə sərbəst özümü hiss eləyirəm, rahat gəzirəm. Öz ayağım kimi hərəkət edirəm. Agentliyin sədri Cavid Əbdülqədirov həmin qazilərlə görüşüb. O, Prezident İlham Əliyevin müharibə iştirakçılarına xüsusi qayğısından bəhs edib. Bildirib ki, ötən ilin dekabr ayından müasir protezlərlə təminat həyata keçirilir və artıq 10 qazimiz 11 müasir protezlə təmin olunub. Sonra tibbi sosial ekspertiza və rehabilitasiya sahəsində görülən işlər, hədəflərə dair mətbuat konfransı keçirilib. Agentlik sədri rehabilitasiya sisteminin müasirləşdirilməsi işlərinin davam etdirildiyini bildirib. Artıq tibbi sosial ekspertiza və işçi qrup tərəfindən yaradılmış hərbi zamanı həsarət almış 3000-dən yaxın qulluqçuların əyanı müayinəsi həyata keçirilmişdir və hər birinin üzərində müəyyən protokol tərtib edilmişdir. 30 nəfərdən yuxarı 50-in təyinatı aparılmışdır və bugünkü günün bariz nümunəsidir ki, artıq biz onların protez istehsalatına başlamışdır və onlar bizim agentliyimizin tabeliyində olan rehabilitasiya məsələlərində xidmət alırlar. Qurumun sədri bildirib ki, bu il üçün 4 müasir rehabilitasiya və sosial xidmət müəssisəsi açılacaq. Daha sonra qeyd edib ki, ötən il əlilliyi olan 11.344 şəxsin, o cümlədən müharibə ilə əlaqədar əlilliyi olan 1648 şəxsin protez ortopedik bərpa xidməti ilə təmin olunub. Ümumilikdə isə əlilliyi olan şəxslərə 35.000 rehabilitasiya vasitəsinin verildiyini diqqətə çatdırıb. Qeyd edək ki, bu protezlər yüksək aktivlik və funksionallıq dərəcəsi olmaqla elektron oynaq sistemində hərəkətin tam və daha dəqiq tənzimlənməsinə sabit, təhlükəsiz və inamlı, rahat hərəkətə imkan verir.